Könlüm əmr eylədi, mən qulaq astım. Bu şiiri ey dahi, eşqinlə yazdım. Eşqin olmasaydı cəbhə boyunca, bu söz ordusunu sıralamazdım. Onun hər bəndində izin almadan, sayısız millətlərin möhrünü bastım. Sənət vadisindən öylə bilməyin, yolumu itirdim, yolumu azdım. Bu şiiri yazmaqla asırlar boyu, dağlara, daşlara adımı kazdım. Ey ulu Atatürk, dikdim səninlə şanlı abidəni söz vətənində. Türkiyə Cumhuriyyətinin qurucusu Mustafa Kemal Atatürk eyni zamanda bir əskər və dövlət xadimidir. Həm Osmanlı ordusunda olduğu dövrdə, həm də Cumhuriyyətin elan edilməsindən sonra bir çox hərbi və siyasi vəzifələri boynuna götürdü. Bu vəzifələr arasında baş komandan və prezidentlik də vardı. Mustafa Kemal Atatürk 1881-ci ildə Selanikdə anadan olmuşdur. Birinci Dünya Müharibəsi dövründə Çanakkale döyüşlərində diviziya komandir vəzifəsini icra etmişdir. Cumhuriyyətin elan edilməsindən sonra Qazi Mustafa Kemal Atatürk'ün prezident seçkilərində səs verməyə qatılan 158 millət vəkilinin hamısının səsi ilə Türkiyənin ilk prezidenti seçilmişdir. Mustafa Kemal Atatürk 10 noyabr 1938-ci ildə İstanbul Dolmabahçe Sarayında vəfat etmişdir.